az miqdarda maye sabun əlavə etmək, malariya yağcı qanadları ilə mübarizə aparmaq üçün pestisidlərin effektivliyini böyük ölçüdə artırır. Bunu El Paso'dakı Texas Universitetinin Amerikalı alimləri müəyyən edib. Tədqiqat PLOS Neglected Tropical Disease elmi jurnalında dərc olunub. Komanda müəyyən edib ki, hər evdə yuyucu vasitənin olması bəzi insektisidlərin təsirini 10 dəfədən çox artırıb. Son 2-10 illikdə ağcı qanadlar əksər insektisidlərə qarşı davamlı olub. Yarış indi yeni fəaliyyət mexanizmləri ilə alternativ birləşmələr hazırlamaq üçün gedir. Tədqiqatın aparıcı müəllifi Collins Camden bildirib. Laboratoriya və açıq hava sınaqları göstərib ki, neonikotinoidlər adlanan yeni pestisidlər sinifi mövcud ağcı qanadlara qarşı mübarizə dərmanlarına perspektivli alternativ ola bilər. Bununla belə neonikotinoidlər orijinal vəziyyətdə bəzi qansoran növlərini məhv etmir.